Gənc yaşlarından cazibədar olan insanlar xarici görünüşçə o qədər də şanslı olmayan həm yaşıdlarından daha uzun yaşayır. Arizona Universitetinin alimlərinin bu açıqlaması bəziləri üçün mübahisəli və hətta spekulyativ görünür. Bəziləri hətta bu nəticələrin necə əldə edildiyinə şübhə edib. Müəlliflər Social Science Medicine jurnalında tədqiqat haqqında ətraflı məlumat verib. Onlar 1957-ci ildə məzun olan 8386 Wisconsin Lisey şagirdinin həyatını ölənə və ya 80 yaşına çatana qədər izləyib. Nümunədəki insanların demək olar ki, 43% təqib müddətinin sonuna qədər vəfat edib. Məlum olub ki, məktəb illərində fotoşəkillərində ən az cəlb edici insanlar daha şanslı, sinif yoldaşlarından daha qısa ömür sürüb.